Kanal 13, Kanal 13'ten gəlib. Kanal 13 bunu yayımlayar inşallah. İdmançı Kamil Zeynallı Nərmanov rayonu ərazisində karantin rejiminin qaydalarını pozduğu üçün Nərmanov rayonu polis idarəsi əməkdaşları tərəfindən saxlanılıb. Kamil Zeynallı Nərmanov rayon məhkəməsinin qərarı ilə 10 sutka müddətinə inzibati həbs edilib. İdmançının həbs edildiyi barədə məlumat onun Instagram hesabında da paylaşılıb.